Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Məmmədoğlu servis tərəfdə 203 nömrəli marşrut avtobusunun dayanacağına çox yaxın bir məsafədə qəşəng bir möhtəşəm həyət evimiz çıxıb satışa. Baxaq həyətinə. 3,5 sot torpaq sahəsində inşa edilib, 2 mərtəbəli həyət evidir. Evin hər iki yan tərəfinə keçmək olur. Həyətinə baxaq buradan. Bura qarajıdır. Evin yan tərəfində bu hissədə əlavə torpaq sahəsi var. Bir setka da var orada. Buradan da ora keçmək olur. Daxil olaq evin içərisinə. Bura birinci mərtəbənin dəhlizidir. Solda sanitar qovşaqdır. Aksesuarlar da quraşdırılıb hamısı. Kombi bu hissədə quraşdırılıb. Gördüyünüz bu hissələr istipoldur. Bura birinci mərtəbədə bir otaqdır. Birinci mərtəbənin qonaq otağı. Mətbəxidir birinci mərtəbənin. Bu hissədə əlavə torpaq sahəsi var. Bisetka da yığılıb burada. Üzr sahib qapı bağlıdır. Baxaq burada. Qalxaq ikinci mərtəbəyə. Mərtəbə arası monolit betondur. Pilləkan da betonlandı. İkinci mərtəbənin dəhlizidir. Bura sanitar qovşağıdır ikinci mərtəbənin. Duş kabineti üçün də yer ayrılıb. Buradan balkona çıxışı var. Baxaq balkonuna da. Həyətinə baxaq. Sağda burada yenə mətbəx var. Mətbəx, dəhliz, sanitar qovşaq istipollandı. 4 yataq otağı var burada. Baxaq yataq otaqlarına da. Real alıcı olsa qiymətli endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçma makineniz varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.